Salam dostlar. Əvvəlki dərslərdə verilənlər bazası və SQL haqqında ümumi məlumat əldə etdik. Bu dərsdən etibarən isə artıq ilk SQL kodlarımızı yazmağa başlayacağıq və Oracle SQL-də ilk cədvəlimizi yazacağıq. Onu da qeyd edim ki, bu videodan etibarən yazacağımız bütün SQL kodlarını Oracle SQL Developer proqramı üzərində yazacaq və icra edəcəyik. Buna görə dərslər boyunca həm SQL sintaksisini, həm də Oracle SQL Developer mühitində işləməyi praktik olaraq öyrənmiş olacağıq. Mövzuya keçməzdən əvvəl isə kiçik bir məqama toxunmaq istəyirəm. SQL və digər adi sahələrində terminlərin ingilis dilində olan qarşılıqları daha geniş istifadə olunduğu üçün bu dərsdən etibarən mən də bəzi terminləri ingilis dilində qeyd edəcəyəm. Məsələn, sütun söz əvəzinə column, sətir söz əvəzinə isə row terminlərindən istifadə edəcəyik. Bu terminlərlə indidən tanış olmanız gələcəkdə mövzuları daha rahat başa düşməyinizə kömək edəcək. İlk cədvəlimizi yaratmazdan əvvəl İstifadə edəcəyimiz əsas məlumat tipləri ilə tanış olaq. Oracle SQL-də məlumat tiplərini ümumi olaraq 3 əsas qrupa bölmək olar. 1. Yazı tipləri char, varchar 2, club, blob, long. 2. Rəqəm tipləri number, float, decimal, int, small int, real. 3. Tarix və vaxt tipləri date, timestamp. Bu tiplərin hamısını dərhal əzbərləməyə ehtiyac yoxdur. Təcrübə etdikcə ən çox istifadə olunan məlumat tipləri ilə daha yaxından tanış olacaq. İndi isə ən çox istifadə olunan mətn tiplərindən olan char və varchar 2 arasındakı fərqə baxaq. Bu fərqi daha aydın görmək üçün bir nümunə yazaq. Char 100 bərabərdir Babək. Bu halda Oracle 100 simvol üçün yer ayırır. Yazdığımız məlumat daha qısa olsa belə ayrılmış sahə dəyişmir. Varchar 2 100 bərabərdir Babək. Bu halda isə yalnız daxil etdiyimiz məlumat qədər yer istifadə olunur. Məhz buna görə də praktikada varchar 2 məlumat tipi daha çox istifadə edilir. Məlumat tipləri ilə tanış olduqdan sonra cədvəl və kolumn adlarını yazarkən diqqət etməli olduğumuz qaydalara keçək. Bir neçə əsas qayda mövcuddur. SQL-in rezerv olunmuş sözlərindən istifadə etmək məsləhət görülmür. Adlandırma zamanı altdan xətt, diyez və dollar simvolundan istifadə edə bilərik. Eyni cədvəldə iki kolumn eyni ada sahib ola bilməz. Köhnə Oracle versiyalarında cədvəl və kolumn adları maksimum 30 simvoldan ibarət ola bilirdi. Yeni Oracle versiyalarında isə bu limit 128 simvola qədər artırılmışdır. Bəzi hallarda isə xüsusi simvollardan istifadə etmək lazım gələ bilər. Belə hallarda obyekt adını iki qat dırnaq işarəsində yazmaq mümkündür. Artıq ilk cədvəl yaratmaq üçün lazım olan əsas məlumatları öyrəndik. İndi isə Oracle SQL Developer üzərində ilk cədvəlimizi yaradaq. Create table cədvəlimizin adı lesson, yəni dərs cədvəli. Mötərizə açırıq. Kolumları qeyd edirik. Kolumların qarşısında data tipləri qeyd edirik. Aralarında vergül. Hər kolumdan sonra vergül işarəsi qoymaq lazımdır. Varchar 2 30 vergül, son olaraq list date kolumumuz date tipində mötərizəni bağlayırıq. Nöqtəli vergül qoyuruq. Hazırda bu cədvəli yaratmaq üçün klaviaturadan Ctrl-Enter düyməsini və yaxud ekranda gördüyünüz Run düyməsinə bir kərə klik edirik. Mən hazırda Ctrl-Enter basacağım və gördüyünüz kimi Table Lesson Created. Bu hissədə hər zaman kodlarımız haqqında məlumatlar qeyd olunacaq. Cədvəl yarananda, cədvəl görsənəndə, yəni cədvəlimiz burada görsənəcəkdir son vəziyyəti. Və yaxud hər hansı bir səhv olanda, error verəndə o errorları da bu ekranda, aşağıdakı ekranda görə biləcəyik. Burada deməli lesson ID dərsin identifikator nömrəsini, lesson name dərsin adını, last date isə dərsin tarixini saxlayacaqdır. Oracle SQL Developer proqramında bəzi sözləri fərqli rəngdə görünməsinin səbəbi sintaktik highlighting, sintaktik vurğulama funksiyasıdır. Bu funksiya SQL kodunu daha rahat oxumağa və səhvləri daha tez aşkar etməyə kömək edir. Məsələn,
Burada gördüğümüz kimi create table SQL əsas sözləri olduğu üçün fərqli rəngdə görsənir. Yəni göy rəngdə göstərilibdir. Amma məsələn lesson ID, lesson name, lesson date istifadəçinin yaratdığı cədvəl və sütun adları olduğu üçün başqa rəngdə, yəni qara rəngdə qeyd edilibdir. Number, varsa ki, date bunlar da başqa rəngdə qeyd ediliblər. Bunlar data tipləri olduğu üçün bunlar fərqli rəngdə qeyd ediliblər. Mötərizələr, vergüllər və digər simvollarda oxunaqlığı artırmaq üçün fərqli rəng və ya formada ola bilərlər. Və rənglər istifadə olunan SQL Developer mövzusuna görə dəyişə bilər. Yəni temaya görə biz bunu rəngləri istədiyimiz formada dəyişə bilərik. Lakin məqsəd həmin kodun daha oxunaqlı, daha gözə uyğun olmasıdır. Deməli, artıq ilk cədvəlimizi yaratdıq. İndi isə yaratdığımız əsas cədvəli, yəni bu cədvəlimizi select əmri ilə yoxlayaq. Yəni select əmri ilə ekran çıxardaq. Select ulduz from cədvəlin adı. Yəni sonunda nöqtəli vergül. Ctrl Enter. Gördüyümüz kimi cədvəlimiz çıxdı. Hal-hazırda cədvəlin kolumları, yəni başlıqları çıxdı, amma altlar, alt hissələri, sətirlər boşdur. Bunun səbəbi isə biz hal-hazırda heç bir datanın bu cədvələ insert eləməmişik, daxil etməmişik. Bu istifadə etdiyimiz ulduz işarəsi cədvəldəki bütün kolumları gətirmək üçün istifadə olunur. Əgər biz sadəcə müəyyən kolumları göstərmək istəsək, o zaman məsələn təkdə istəyir ki, lesson ID ekran çıxsın. Lesson ID yazacağıq. Lesson cədvəlin yəni adı. Gördüyümüz kimi error verdi. Bunun səbəbi nədir? Lesson ID-də xətaya yol vermişəm burada. Nə xətadır? From sözünü istifadə etməmişəm. Gördüyünüz kimi from keyword not found where expected. Yəni xətanın üzərindən baxanda, oxuduqda isə yəni bu zamanla öyrənilən bir şeydir. Xətaları artıq anlayırsınız ki, nə səhv eləmişəm, harda səhv eləmişəm. Lesson ID from lesson verdik. Bəli, gördüyünüz kimi ekrana çıxdı. Lesson ID. Lesson ID sadəcə həmin kolum göstərdik. Yəni burada bir neçə kolum da göstərə bilərik. Məsəl üçün select lesson ID vergül işarəsi qoyuruq. Lesson name from lesson cədvəlimizin adı. Gördüyünüz kimi burada mən lesson'ı balaca yazdım. Yəni ilk L hərfini balaca yazdım, amma burada böyük yazmışdım. Bunun yəni heç bir fərqi yoxdur. Yəni onsuz da cədvəldə görəndə burada onsuz hamısı bütün hərflər böyük olaraq göstərilir. Yəni cədvəldə daha böyük hərfdən saxlanılır. Ona görə də yəni balaca və böyük yazmağınızın heç bir fərqi yoxdur. Növbəti dərsdə isə insert into əmri vasitəsilə cədvəllərə məlumat əlavə etməyi öyrənəcək və verilənlər bazasında ilk qeydlərimizi yaradacaq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti dərsdə görüşənədək.